27 iyun 2025 Rusiyanın Yekaterinburg şəhərində səhərin 5-də FSP və OMON birləşmələri Azərbaycanlı Səfərovlar ailəsinin evlərinə basqın edir. Saatlar sonra 2 qardaş ölü tapılır. 8 nəfər isə ağır yaralanır. 50-dən çox Azərbaycanlı həbs olunur. Bu 25 il əvvəl baş vermiş qətl işinə görə əməliyyat idi. Amma həqiqət nə idi? Rusiya OMON dəstəsi Rusiyanın və keçmiş SSR-nin daxili işlər orqanlarının xüsusi təyinatlı polis bölmələridir. 1988-ci ildə yaradılan OMON əsasən üsyanların yatırılması, terrorla mübarizə və yüksək riskli əməliyyatlarda iştirak edir. OMON 1988-ci ildə SSR dövründə yaradılıb. İlk olaraq Moskva, Leningrad və digər böyük şəhərlərdə fəaliyyətə başlayıb. 2016-cı ildə Rusiya Milli Qvardiyasına tabe edilib. OMON bəs əsasən hansı vəzifələri icra edir? Kütləvi ixtişaşların qarşısının alınması, terror hadisələrinə müdaxilə və girov böhranlarının həlli, yüksək riskli həbslər və narkotik əməliyyatlarıdır. Yəni qısaca OMON Rusiyanın qara beretlər kimi tanınan yarı hərbi polis qüvvəsidir və müxtəlif böhranlarda hökumətin əsas dayağıdır. FSP əməkdaşları ailənin fərqli ünvanlarına eyni vaxtda hücum edir. Ziyəddin və Hüseyn Səfərov qardaşları dərhal öldürülür. Qohumların ifadəsinə görə onlara işgəncə verilərək qətlə yetirilib. Hər iki gözün ağlı qişasına qan sızmalar, sağ alın, təpə və gicgah nahiyələri qan sızmalıdır. Boynun sol və sağ yarısında döş qəfəsinin sol qoltuqaltı nahiyəsində müxtəlif ölçülü qansırlar, baş beynin sərt və yumşaq qişalarına qan sızmalar, döş qəfəsinin küt travması, sıxılması. Deməli, niyə biz sıxılma qərarına gəldik? Döş qəfəsində ən çox xüsusilə 2 xətt üzrə çoxsaylı sınıqlar var idi. Sol tərəfdə sol məmə xətti və ön qoltuqaltı xətt üzrə sınıqlar. Sağda isə paravertebral onurğanın sağ tərəfi boyunca sınıqlar. Bu bədnam dövlətin, bu amansız Rusiya rejiminin, buradakı agentura şəbəkəsinin ifşa olunması, mən açığım deyim, bizim yaramıza məlhəm oldu. Şəxsən mənim duyğularıma, bu ağrılı duyğularıma su səpdi və inanıram ki, dünyanın hər yerindəki, o cümlədən ölkəmizdəki soydaşlarımızın hamısı bundan müəyyən qədər təskinlik tapdı və bu bizim həm dövlət olaraq, həm də xalq olaraq başımızın həmişəki kimi yenə dik olmasına imkan yaratdı. Buna görə dərin minnətdarlığımı bildirirəm. Təkcə özüm və ailəm adından yox, bütünlüklə həm bu prosesdə Rusiyanın bu amansız rejiminin davranışlarının zərərini görmüş insanların adından həm də bütövlükdə acizanə şəkildə deyirəm ki, bir xalqın kiçik bir övladı, ziyalısı olaraq həm də xalqımız adından böyük minnətdarlığımı bildirirəm Azərbaycan dövlətinə. 8 nəfər, o cümlədən Bakir Səfərov döyülərək ağır yaralanır. Akif, Ayaz, Kamal və Məzahir Səfərovlar xəstəxanada kritik vəziyyətdədir. Şahidlərin dediyinə görə 50-dən çox insan Lenin küçəsindəki polis idarəsinə aparılıb. Bəziləri özlüyündə gəlib, bəziləri gizlənəndə onu zorla bölməyə aparıblar. Əməliyyatın səbəbi kimi 2001-ci ildə Səfərovların kafesində baş vermiş qətl hadisəsi göstərilsə də, ailənin qohumu Seyfəddin Hüseynli, hansı ki tanınmış jurnalist, bunu inkar edir. Bu əsassız bəhanədir. 25 il əvvəlki naməlum cinayət üçün niyə indi? Rusiya hökuməti hələ heç bir açıqlama verməyib. OMON-un həddindən artıq güc tətbiqi beynəlxalq tənqidlə qarşılanır. Ölənlərin sayı artmağa davam edir. Son dəqiqə məlumatımız var, hörmətli tamaşaçılar. Bugün Rusiyada daha bir insident qeydə alınıb. Sverdlovsk vilayətində Krik televiziyasının əməkdaşı Aleksey Kuznetsov Narşerab restoranında çalışan Telli adlı xanıma hücum edib. İnsident nəticəsində zərər çəkən şəxs bədən xəsarətləri alıb. Bildirilir ki, səhər saatlarında restoran bağlı olan vaxt 4 nəfər şəxs restorana yaxınlaşaraq çəkiliş aparmağa, israrla da içəri daxil olmağa çalışıb. Obyektin əməkdaşı Telli xanım onlara restoranın saat 12-də açılacağını dedikdə həmin şəxslər ona qarşı aqressiya nümayiş etdiriblər. Gözlənilmədən Telli xanıma yaxınlaşan Aleksey Kuznetsov onu yerə yıxaraq küçədə sürməyə çalışıb. Bu hadisə Rusiya Federasiyasının Milli Qvardiyasının əməkdaşlarının gözü qarşısında baş verib. İnsident video müşahidə kameraları tərəfindən qeydə alınıb. Nəyi araşdıracaqsınız? Ötən ilin dekabrında Bakıdan Qroznaya uçan Azal təyyarəsinin məhz Rusiya səmasında raketlə vurulmasının səbəbləri araşdırıldı mı? Hansı ki 38 nəfər həlak oldu.
Rusiya tərəfi faciədən ötən müddət ərzində bir dəfə belə olsun açıq şəkildə rəsmən üzr istəməyi belə bacarmadı, yaxud özünə sıxışdırmadı. Eləcə də Azərbaycanlı millət vəkili Moskva hava limanında saxlanılır və heç bir səbəb göstərilmədən ölkəyə girişinə icazə verilmir. Həmçinin çox saylı kiber hücumlar, hansı ki birbaşa Rusiyadan gəlir, eləcə də Solovyov kimi ünsürlərin Azərbaycan xalqına ünvanladığı təhqirlər, hədələr, özü də hansısa YouTube kanalında yox ha, Rusiyanın dövlət kanalında. А народ Армении еще принимает хоть какое-то участие в судьбе Армении? Или скоро постигнет та же участь, что постигла Арцах? Və bütün bunlar da azmış kimi Rusiyanın Telegram kanalları da Azərbaycanın üzərinə hücuma keçir. İsrail-İran münaqişəsində ölkəmizin iştirakı barədə dezinformasiyalar yayır. Təsadüfdürmü? Əlbəttə ki, xeyr, kampaniyadır. Və bu kampaniyanın da başında birbaşa rəsmi Kreml, birbaşa Rusiya prezidenti Vladimir Putin durur. Niyə əminliklə deyirik? Ona görə ki, 1. Azərbaycana qarşı hücumlar kütləvidir, sistemlidir və birbaşa rəsmi mənbələrin iştirakı ilə həyata keçirilir. 2. Массовый приток мигрантов в нашу страну. Bütün bu proseslərdə Rus Pravoslav kilsəsinin də iştirakı, nəinki iştirakı, birbaşa qızışdırıcı yer tutması, ideoloji təxribatın əsaslandırılması, hüquq mühafizə orqanlarının vəhşiliyinə haqq qazandırılması bunu söyləməyə əsas verir. Beləcə də 3. Baş vermiş hadisələrlə bağlı Rusiya tərəfinin ən azı qonşuluq prinsiplərinə uyğun Azərbaycanı məlumatlandırmaması, rəsmi açıqlamalar verməməsi. Hər bir halda bugün Yekaterinburqda yaşananlar humanizmdən, sağlam əməkdaşlıqdan, dostluqdan dəm vuran Rusiya dövlətinin və Rus xalqının faciəsidir. Baş verənlər Azərbaycan-Rusiya münasibətlərinə də çox ciddi zərbədir. Yaşananlar regional təhlükəsizliyə və sabitliyə təhdiddir. Və nəyin üçün baş verdiyini, necə baş verdiyini, niyə baş verdiyini gözəl anlayan Azərbaycan Rusiyaya konkret mesajlar göndərir ki, münasibətləri gərginləşdirmək heç bir tərəfin xeyrinə deyil. Yetər artıq, bəsdir.